taxıl sazişinin müddəti uzun danışıqlardan sonra təkrar uzadılıb. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə bildirib ki, qarşıdakı 2 ay saziş üçün həlledici olacaq. Çünki Moskva dəfələrlə bəyan elədi ki, razılaşmanın Rusiya ilə bağlı hissəsi yerinə yetirilmir və sazişin vaxtın uzadılması hazırki 2 aydan asılı olacaq. Ukrayna taxılının ixracı ilə bağlı müqavilənin müddəti daha 2 ay uzadılıb. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan məlumat verib. Erdoğan açıqlamasında Rusiya Prezidenti Vladimir Putinə, prosesdəki dəstəyə görə eləcə də Ukrayna Prezidenti Volodymyr Zelenskiyə konstruktiv əməkdaşlığa görə təşəkkür edib. Küresel qıda tedarik zincirlərinin kesintisiz işləməsi özəlliklə ihtiyaç sahibi ölkələrin tahıla ulaşımının kolaylaşdırılması bakımından hayati öneme sahip bu kararın tüm taraflara hayırlı olmasını diliyorum. Anlaşmanın tüm şartları yerine getirilerek bundan sonraki süreçte de devam etmesi için gayretlerimizi sürdüreceğiz. Ayrıca Rus dostlarımız Mykolaiv ve Olviya limanlarındaki Türk gemilerinin çıkışına da engel olmayacaklarını bildirdiler. Bunun için de kendilerine müteşekkiriz. İnşallah Rusya ve Ukrayna arasındaki savaşın önce kalıcı bir ateşkes, sonra da barışla sonuçlanacağı günleri de göreceğimizi ümit ediyoruz. Rusya Xarici İşlər Nazirliyindən bildirilib ki, taxıl müqaviləsi heç bir dəyişikliyi olmadan iyulun 17-sinə dək uzadılıb. Xarici İşlər Nazirliyinin bəyanatında deyilir ki, sövdələşmənin müddəti əsas müqavilənin vasitəçisi kimi Türkiyəli tərəfdaşların müraciətlərinə cavab olaraq uzadılıb. Lakin sazişin taleyində qarşıdakı 2 ay həlledici olacaq. Nazirlik qeyd edir ki, müqavilə ilə bağlı elan edilmiş komponentlər açıq problem olaraq qalır. Bundan əvvəl Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov taxıl müqaviləsinin uzadılması üçün 5 tələb irəli sürüb. Biz Türkiyə Prezidentinin Qaradəniz təşəbbüsünün müddətinin 2 ay uzadılması barədə açıqlamasını təsdiq edirik. Beləliklə, sazişin uzadılması ilə sözdə deyil, əməldə qlobal ərzaq təhlükəsizliyinin təminatına kömək şansı təqdim edilir. Rusiyanın tələblərinin həyata keçirilməsində baş verən təhriflər mümkün qədər tez düzəldilməlidir. Qaradəniz taxıl sazişi Rusiya ilə Ukrayna arasında imzalanmış yeganə çoxtərəfli sənəddir. Saziş iyulun 22-sində İstanbulda Rusiya, Ukrayna, Türkiyə və BMT arasında imzalanıb. İki sənəd imzalanıb ki, onlardan biri Ukrayna taxılının ixracı üçün dəhliz yaradılmasını, digəri Rusiya ərzaq və gübrəsinin ixracını nəzərdə tutur. Martda Rusiya taxıl sövdələşməsini müqavilədə nəzərdə tutulduğu kimi 120 gün deyil, cəmi 60 gün uzatmağa razılaşıb.